Azərbaycanda COVID-19 infeksiyası ilə əlaqədar tətbiq olunmuş xüsusi karantin rejiminin 2020-ci il avqustun 5-dən mərhələli şəkildə ayrı-ayrı sahələr üzrə yumuşaldılması məqsədi ilə tədbirlər davam etdirilir. Bu barədə Müsavat Qoma Nazirlər Kabineti yanında operativ qərargahda məlumat verilib. Sanitar epidemioloji vəziyyətə uyğun olaraq 2020-ci il sentyabrın 14-ü səhər saat 6-dan Bakı metropoliteninin sərnişin daşıma fəaliyyəti bərpa edilir. 2020-ci il sentyabrın 30-una dək şənbə və bazar günləri ictimai nəqliyyat fəaliyyət göstərmədiyinə görə sentyabrın 19-u gecə saat 12-dən sentyabrın 21-i səhər saat 6-ya dək və sentyabrın 26-ı gecə saat 12-dən sentyabrın 28-i səhər saat 6-ya dək metropoliteninin sərnişin daşıma fəaliyyəti də dayandırılır. Mövcud sanitar epidemioloji vəziyyət nəzərə alınaraq və virusa yeni yoluxma hallarına yol verməmək üçün vətəndaşlardan mövcud karantin rejiminin tələblərinə və tibbi profilaktik qaydalara əməl etmək xahiş olunur.